Azərbaycanın peşəkar vokal sənətindən danışanda təbii ki gözlərimizin önünə ilk növbədə Bülbül gəlir. Bülbül Azərbaycan musiqi sənətinin, Azərbaycan musiqi sahəsinin inkişafında müstəsna xidmətləri olan şəxslərdən biridir. Amma biz Bülbülün əsl adının və soyadının açıqlamasını da hesab edin ki, tamaşaçılarımıza çatdırmalıyıq. Murtuza Məşəd Rıza oğlu Məmmədov. Məhz bugünkü tarixdə 22 iyun 1897-ci ildə indiki Xankəndi ərazisinin yaxınlığındakı Xanbağı kəndində anadan olubdur. 1909-cu ildə Gəncəyə köçüblər və ondan sonra onun Azərbaycanın ictimai həyatındakı aktiv rolu təbii ki, həm Tiflis cəmiyyəti ilə bağlı və eyni zamanda Gəncə və sonrakı mərhələdə isə Bakıda davam edibdir. Bülbül bir musiqiçi kimi həm Azərbaycan musiqi sahəsinin, folklor sahəsinin təqdiratçısı olubdur, eyni zamanda opera müğənnisi, təsnif ifaçısı kimi Azərbaycan musiqi sənətinə öz töhfəsini vermiş şəxslərdən biridir. Elə indi məşhur musiqiçi haqqında məhz televiziyamızın əməkdaşı, musiqişünas Bəylər Bəylərovla qısa bir müzakirə aparacaq. Bəylər müəllim, xoş gördük, sabahınız xeyir olsun. İstəyərdim, Bülbülün Azərbaycan musiqi sahəsindəki belə deyək, roluna və onun belə, bugün tamaşaçılarımız üçün maraqlı olan, görünməyən bəzi məqamlarına, az təqdim olunan, az eşidilən məqamlarına bir diqqət yetirək, buyurun. Təşəkkür edirəm mən dəvət etdiyim üçün. Bülbül haqqında danışmaq özü xoşbəxtçilikdir. Çünki belə bir karafe sənətkar haqqında nə isə dəyərli bir fikir yürütmək özü elə xoşbəxtçilikdir. Və biz xalqımızı da bugün münasibətilə təbrik eləməliyik ki, yəni Bülbülün ad günüdür, doğum günüdür və həm də Bülbül kimi böyük bir sənətkar yetişmiş xalqdır. Bülbül bu xalqın sevimli evladı olub və Azərbaycan musiqisini kifayət qədər xaricdə də təbliğ edibdir. Yəni, vokal deyəndə elə muğam da vokaldır. Vokal oxumaq deməkdir. Yəni, oxuyuram. Vokal verirəm, oxuyuram. Bülbüldən qabaq da bizim çox görkəmli muğam ifaçılarımız olub. Sənət sahəsində sözünü deyən insanlar olub. Təbii ki, əksəriyyət də Şuşadan çıxıb, Şuşa ətrafı kəndlərdən çıxıb, Qarabağdan çıxıb. Bax, bunları fikirləşəndə elə bilirsən ki, Qarabağ özü həqiqətən bir konservatoriyadır. Məşədisidən götürür, Keçəçioğlu, Məmməd Fərzəlini götürürsən, Məşədisini götürsən, Hacısını götürürsən, kim istəyirsən, hansını götürürsən, götür. Ən böyük musiqi sənət. Bəli, elə bilirsən ki, seçilmiş insanlar da Allah Taala onlar elə bilir ki, hər biri bir-birindən gözəl ifa ediblər. Yəni, bu torpağın yetirdiyi o sənətkarlar içində Bülbül xeyli fərqlənir. Qeyd etdiyi, onlar da gözəl ifaçı, onlar biz muğam ifaçı kimi, xalq mahnısı ifaçı kimi, biz kənara qoymuruq. Məsələn, Leyli Məcnun operasında muğam operası biz sayırıq. Və orada bizim görkəmli muğam ifaçılarımız səhnədə opera sənətinə nisbətən yaxın, opera sənətinə, məsələn, mən Avropa opera sənətinə nəzərdə tuturam, ora yaxın olan bir formada muğamlarla ifa ediblər. Həmişə olub, məsələn, bugün də var o bizim elə operalar. Ancaq Bülbülün fərqi nədə idi? Qeyd etdiyiniz bəlkü, həm folklorumuzun tədqiqatçı kimi, həm xalq mahnılarımızın yığıb, dəstəliyib, təzədən xalqın özünə qaytarmaq kimi bir böyük vəzifənin üstünə götürmüşdü və 600-dən yuxarı onun topladığı xalq mahnıları var və özün ifasında təqdim olunub onlar. Bülbül tenor idi. Çox yüksək, bilirsiniz, tenorlarda müxtəlif dərəcələr var. Bülbülün tenorluğu onlardan çox. Məsələn, biz Azərbaycanın tenorlarını götürəndə, məsələn, Lütfiyar İmanov, məsələn, o da tenor olub. Çox güclü opera ifaçısı olubdur. Məsələn, onların hər biri Avropada qəbul olunub. Bilirsiniz ki, Bülbül İtaliyada, La Scala'da gedib konsert verir. Bu, öz dövrü üçün, öz zamanı üçün görünməmiş bir şeydir. Bülbülün ifaçılığında Azərbaycan muğamının, xalq mahnılarının, aşıq sənətinin melizmləri mövcuddur. Məsələn, hansına qulaq assan, istər opera, istər digər aryalarda, romanslarda, Bülbülün ifasında bizim milli musiqinin xüsusiyyətləri bariz görmüş. Bax, onun Bülbülün ifasında bu xüsusilə qeyd olunmalıdır. Biz, məsələn, digər opera ifaçılarımızda da var, ancaq Bülbül qədər böyük. Bülbülün səsində
qeyri-adi bir şirinlik vardı. Dərdini təsniflər oxuyurdu. Məsələn, o şur muğamında demək olar ki, bir neçə təsnif oxuyurdu və şur da oxuyub orada. Onun ifasındakı o şur bugün də çox şur ifaçıları üçün məktəbdir. Mən Bülbülün mən ifaçılığının zirvəsi Koroğlu operası sayıram. Düzdür, Üzeyir bəy elə Bülbülü nəzərdə tutub o operada Koroğlu obrazın, onun səsinin diapazonunu nəzərdə tutub elə bir əsər, elə bir opera meydana çıxarmışdı. Ancaq Bülbül özü orada yeniliklər gətirmişdi. Təsəvvür edin ki, Üzeyir bəy kimi dahinin yazdığı solalara öz ifaçılığından yeni bir istiqamət vermişdi və bu da Üzeyir bəyin çox xoşuna gəlmişdi. Bülbülün ifaçılığı ilə opera, bizim Azərbaycan operası öz zirvəsinə ucaldı və eyni vaxtda belə qəbul edilir ki, o Koroğlu operasının istənilən qədər məşhur olmasında Koroğlu operasının mühüm yeri var və Koroğlu operasındakı uğurların əksəriyyəti belə Bülbülün ifaçılığından başlayır. Onun Fikrət Əmirovla, Üzeyir Hacıbəyovla və digər bir çox kompozitorlarla xalq mahnılarımızın bircə işləkləri var. İşləyiblər, hazırlıqlar, nota köçürdüklər və onların, bilirsiniz ki, xalq musiqisində bir o qədər bəstəkar tərəfdən bir o qədər kamil olmur mənlər. O əksəriyyətində yaşayıb gəlir çıxır. Onlarda da sözsüz sonradan düzəlişlər olur. Bax, məsələn, Bülbül kimi, Üzeyir bəy kimi, Fikrət Əmirov kimi, Cangizlə. Onlar hamısı o mahnıları təzədən öz ladına qaytarıblar. Elə bir məqam olur ki, onlar öz ladından çıxır. Başqa bir lada söykənir və beton kimi bir şey alır. Öz tonundan da. Və onlar o mahnıları işləyib əsas məğzi saxlamaqla, özəyi saxlamaqla, məhdini saxlamaqla o xaricdikləri, o detonları qaytarıb qoyublar. Burada da Bülbülün çox böyük rolu var. Seyid Şünisinin çox böyük rolu, Xan Şünisinin çox böyük rolu. Yəni bu bəstəkarlıq məktəbinin Azərbaycan musiqisinə gətirdiyi ən gözəl töhfələrdən biridir. Bülbül haqqında çox danışmaq olar. Bülbülün konsertlərində demək olar ki, yer olmuyor. İstər xaricdə gedib konsert verin, istər Azərbaycan rayonlarında, digər şəhərlərdə. Təsəvvür edin ki, elə konsert olur ki, artıq bağlı məkanda yox, çıxıblar. Deyək ki, geniş bir sahədə konsert verilir. Hətta, özür istəyirəm, 57-ci ildə 6-cı Ümumi İttifaq deməli, Moskva festivalı keçilir. O zaman həmin festivalda müziklər heyətinə rəhbərliyi, sədrlik məhz Bülbülə həval olunur. Yəni, bunun özü həqiqi mənada Bülbülün çox yüksək səviyyəli bir musiqiçi, musiqi sahəsini mükəmməl bilən bir şəxs kimi ona göstərilən etimaddır. O dövrdəki, o boyda Ümumi İttifaqdan seçilən belə deyə, o müziklər heyətinə sədrliyin Bülbülə verilməsi ilə Bülbülün musiqi sahəsindəki o yüksək qabiliyyətini göstərir. Ermənilər ona çox böyük etirazlar eləmişdi. Yəni, və ondan əvvəl bir şey deyim ki, yəni, bu ikinci dəfə idi Azərbaycan musiqisinə verildi müziklər rəhbərliyi. Bir dəfə Üzeyir bəyə verilmişdi. Üzeyir bəyə tapşırılmışdı bir dəfə həmin müziklərin sədri və ermənilər çox böyük ixtişaş yaratmışdılar orada. Və o vaxt millətlərin atası Stalinin göstəricilə o ixtişaş yapmışdı və sonradan Bülbülün təkrar ikinci dəfə Azərbaycanı bir musiqisinin oraya rəhbəri eləmək bu Azərbaycan musiqisinin demək, triumfu idi da, belə qiymətləndirmək olar ki, böyük qələbə idi. Üzeyir bəy Bülbülə çox böyük qiymət verir. Yəni Azərbaycan vokal sənətinin inkişafında, bəyək siz onu qeyd etdiyiniz, çox düzgün vurladınız ki, və bu vokal sənətinin inkişafında Bülbülün rolu əvəzsizdir. Məsələn, bugün çox görkəmli bizim tenarlarımız var, opera ifaçılarımız var. Onların hamısını çalışırlar Bülbüllə taraza gətirir. Bülbül nətə, məsələn, Bülbül kimi oxudu, Bülbül kimi filan yeri ifa elədi. Yəni, ondan yuxarı bizdə kimsə vokal sənətini təqdim eləyə bilməyir. Özünə məxsus bir səs tembri. Yəni, o təkrar olunmaz səsdir. Mən bugünə qədər yəni, elə bir səs, elə bir avaz hələ ki, qarşıya çıxmıyor. Bülbül adı hardan da olur. Elə bax, onun o səsinin gözəlliyi, ifasının gözəlliyi, şaqraqlığı, zəngülə yerində. Bir də qeyd edək də, Bülbüldə həddindən artıq böyük səhnə mədəniyyəti vardır. Səhnə mədəniyyəti ifaçılıqla yarıdır. Bax, biz indi o sənətdən azad olsa, bir balaca da olsa, yəni bir qaşığın ucu qədər mənim də paymaq, mən də götürmüşəm. Səhnədə o şəxs uğur qazanır ki, səhnə mədəniyyəti var. Mütləqdir. Və onun ifaçılığı ilə o səhnə mədəniyyəti üstə düşür, tamaşaçı ilə ünsiyyət yaradanda
artıq onun oxusu qəbul edir, ifası qəbul edir. Bülbülün o səhnələrdəki hərəkətləri, ifası ilə üzünü, mimikasının hərəkəti və cəmiyyətlə görüşəndə onu siz, mən bir neçə yerdə onun o tamaşaçılarla görüşü, kadrlarını görmüşəm. Nə qədər gözəl, üzündə nə qədər sevinir, üzündə nə qədər məsulluq var və onun haqqında müəyyən kliplər çəkilib o Azərbaycanın təbiəti ilə bağlı. Əlində də bir panaması var, şilyapa baxır, ətrafa baxır. O ölkəm mahansın, bilirsiniz, Fasəs Yeynalının bir ölkəm romansının ifasını altında onu verirlər. Və orada da sonda bir kadensiya eləyir, yəni əyaq verir o ölkəm romansına, məsələn, valih olmağa olmaq. O qədər gözəl, o boğaq sırdarıqları vardır, mən belə qeyd edirəm, melizm. Bizdə oxuyanlarda bir, bunun bəlkə də mənim düşünür, qarın nəfəsi var. Oxuyanlarsa bu bir sirdir. Əksər oxuyanlar, məsələn, bu günə xanəndələri və yaxud vakalistlər bilmirlər. Biz biri var ilə beləcə nəfəs alıb. Məsələn, bu nəfəslə oxumaq vakala heç cür əl verir. Və yaxud muğam zəngülələrini hökmən qarın nəfəsi olmalıdır. Onu bacarmaq lazımdır. O havanın, bilirsiniz ki, səsin alınması, səs tellərini rezonansa gətirən bizim ağciyərlərimizdə olan havadır. Və bunun çıxması nəticəsində səs telləri rezonansa gəlib, o bizim oxuduğumuz avaz alır. Biz bu nəfəslə onları eləyə bilmərik. Bizim ağciyərimizə yığılan o nəfəs ki var, onu qarında saxlayırıq. Bax, buna qarın. Və onu tədricən biz xərcləyirik. Onu tədricən səhv edirik. Və onu gözəl eləyəndə heç elə bilirsən ki, bu müğənni nəfəs almır, nəfəs verir. Necə ifa? Bülbüldə bu da gözəllikdir. Və biz Qarabağ musiqi məktəbinə diqqət yetirəndə görürük ki, bu daha çox köklənibdir xalq musiqisinin üzərində. Yəni, Qarabağda aşıq sənətinə olan münasibət bir qədər fərqli olubdur. Amma bülbülün fərqliliyi həm də ondadır ki, bülbül həm də aşıq sənətinə sanki onun bir doğmalığı vardı. Aşıq Qəribdə, Əsli Kərəmdə eyni ilə Koroğlu operasının özündə Koroğlu kimi bir aşıqdır. Həm də bülbülün digər Qarabağlı musiqiçilərdən fərqi ondan ibarət ki, onun həm də ruhunda bir aşıq musiqisinə, aşıq sənətinə bir yaxınlıq var idi. Bunu da bəhsiz qeyd etdiyiniz bir məsələ var da, onu Gəncədə böyük başa çatması, Tiflisə getməsi o ərazilərdə aşıq sanat sənətinin qərb bölgəsinin o ab havası bəli, oradan Gədəbəy, Kəlbəcər, Dəvən, Doğuz, Qazar zonası və o zamanlarda çox güclü, indiki demirəm, indi də var. Məsələn, o zamanın aşıqları çox güclü, çox dəyərli ifalar var idi. Və xalq onu sevirdi. O ifalar, bülbül də onu görürdü, bülbül də bilirdi. Və o da onları, o mahnıları, siz elə bilirsiniz, o bilmirdi aşıq mahnıları. O gözəl bilirdi. Onlar kimi də bəlkə ifa eləyə bilərdi. Bax, onun o sahəni sevməsinə, yetişməsində mühitin də böyük təsiri var. Təbii ki, bülbül İtaliyada da təhsil alıb, yəni orada əsil opera solisti kimi, opera aktoru kimi orada təhsil alıb. Və buna baxmayaraq, qeyd etdiyimiz muğamlarımız da gözəl bilib, aşıq musiqimiz də gözəl bilib, bəstəkar musiqilərini bəstəkarlardan yaxşı bilib, bəstələnən mahnıları hələ özünün haradasa onun haqqında xatirələr var, bülbül haqqında. Orada göstərir ki, məsələn, kimlərin hansı mahnılarında bülbül hansı, məsələn, göstərişdir. Bu baxımdan bülbül haqqında çox danışmaq olar. Mən elə biləm ki, kifayət eləyər, yəni həm doğum günüdür, biz bülbül haqqında nə qədər, yəni günlərlə danışmaq olar da, bunun ehtiyac yoxdur. Sadəcə bir daha deyirəm xalqımıza, millətimizə deyirəm ki, nə yaxşı bizim bülbül kimi sənətkarımız var və bugün də bülbülün ad günü idi. Buyurun, şad olsun. Bəli, mənim təşəkkür edirəm, çox sağ olun. Həqiqətən də Azərbaycan musiqisi özünün zənginliyinə, özünün məzmununa görə bəşəri musiqi hesab olunmalıdır və təbii ki, biz bəşəriyyətin mədəniyyətinə də öz tövbəmizi vermiş bir xalqıq. Bu coğrafiyada sözün əsl mənasında təkcə Azərbaycan musiqisinə deyil, dünya musiqisinə tövbələr vermiş insanlar var. Yəni onlardan biri də bayaq haqqında danışdığımız bülbüldür. Bəli, bülbülün Azərbaycan musiqisinin inkişafında özünə məxsus rolu var. Əslində, bülbül elə də uzun ömür sürməyibdir. 1961-ci ildə 64 yaşında vəfat edibdir. Amma buna rəğmən, özünün yaradıcılıq dönəmində Azərbaycan vokal sənətinin inkişafına, Azərbaycan musiqi sənətinin inkişafına misilsiz tövbələr veribdir. Azərbaycanı həm o zaman kimi müttifaq səviyyəsində, həm də dünya səviyyəsində çox yüksək səviyyədə təmsil edən bir musiqiçidir. Və onun özünə məxsus səs tembri, özünə məxsus avazı isə bu gündə hər bir dinləyicinin qulaqlarından getmir. İstər bülbülün
Sovetlər dönəmində Bülbülün ifasını dinleyen o zamanki nəsil olsun, istərsə də indi formalaşmaqda olan nəsil olsun. Mən düşünmürəm ki, elə bir şəxs olsun ki, Bülbülün ifasını, avazını eşidəndə bir ayaq saxlamasın, bir ona diqqət yetirməsin. Bəli, Bülbül belə sənətkarlardandır. Bir daha xatırladım ki, bugün Azərbaycan musiqi sənətinin karifey sənətkarlarından biri olan Bülbülün doğum günüdür.